Hörmətli izləyicilər, Hövsan qəsəbəsində 20-lərdə, 20-lər deyilən binada, bax bu gözəl binada 9 mərtəbəli binanın ikinci mərtəbəsində 4 otaqlı, gözəl təmirli mənzilimiz çıxıb satışa, dəyərli izləyicilərimiz. 4 otaqdan ibarətdir, 95 kvadrat, təmiri əla, qiyməti 165 min manata. İndi keçib evin içinə sizi tanış edəcəm. Keçdik mənzilimizin içinə sizi tanış edirəm, hörmətli izləyicilər. Keçən kimi belə bir koridor, səliqəli geniş koridoru var. Geniş burada belə bir girəcəkdə hol. Geniş holumuz var burada. Que sin ti no sé qué haría. Keçən kimi sağda bir yataq otağımız. Təmiri çox gözəldir, səliqəli təmiri var. Ev yaşayışlı evdir. Ümumi kvadratı 115 kvadratdır. Kupçada isə 95 kvadrat yazılıb. Mənzilimiz 4 otaqdan ibarətdir. 9 mərtəbəli binanın ikinci mərtəbəsi. Burada da gözəl genişliyində kuxnamız. Kuxna çox genişdir, maşallah olsun həqiqətən. Geniş kuxnası var, işıqlı kuxnası var. Yox hələ, çəkməmiş. Kuxnadan da isə çölə balkona çıxışımız var. Geniş burada balkonu var. Qazı, suyu, işığı, isitmə sistemi kombidir, əlavə də Ariston var. Burada da letni kuxna kimi istifadə etmək olur. Evin bugünkü gündə hörmətli izləyicilər təmirə ehtiyac yoxdur. Təmir qaydasındadır. Bir geniş yataq otağımız burada yerləşir. Səliqəli evdir, təmirə ehtiyac yoxdur. İşıqlı evdir. Keçək burada hamam. Hamam sanuzel ayrı-ayrıdır. Sanitar qovşaq. Hamam. Solda bir geniş yataq otağımız. İsitmə sistemi sizlər dövlətindir də. İsitmə sistemi dövlətin verdiyi atoplenyadır. Burada gözəl genişliyində qonaq otağımız. Evdə bir çox əşya qalacaq, hörmətli izləyicilər. Evin sənədləri tam qaydasındadır. Və burada da bir otağımız var. Və buradan da çıxış giriş var balkona. Hörmətli izləyicilər, Hövsan qəsəbəsi 20-20-lər deyilən bir binada 9 mərtəbəli binanın ikinci mərtəbəsi orta blok. Təmiri əla olan belə bir gözəl mənzilimiz çıxıb satışa. Qiyməti 165 min manata. 4 otaqda 95 kvadrat. Real alıcıya inşallah ev sahibi tərəfindən endirim olacaq. Buyurun, zəhləniz gözləyin inşallah. Çox sağ olun diqqətinizə görə.